diqqət yetirəsiniz. Xüsusən də tanış firmalar, yəni çoxdan da şirkətlə fəaliyyət göstərən insanları görəndə də sevincimiz iki qat artır. Əslində bizim üçün təzə, köhnə elə bir şey yoxdur. Biz tibbi qaba oldu içməli. Amma hər halda, hər bir kəsdə biz uğurlar arzulayırıq. Sevinirik, fəxr edirik sizinlə və mən istəyirəm siz qarşılayasınız sizin yeni baş direktorlarınızı Əmraqova Tahirə, Əliyeva Nuranə, Strijova Elvira, Mehdiyev İlkin, Sultanova Aynur. Alqışlayıram sizləri, burada dayanmayasınız, necə liderlər yetişdirirsiniz də onu uğurla davam edəsiniz və